Salam, hər birinizi xoş gördük. Əziz müəllimlər və abituriyentlər. Yenə sizlərlə bugün mənəm, Şəlalə İbrahimovadır və həm abituriyentlər, həm də müəllimlər olaraq biz artıq buraxılış imtahanını geridə qoyduq və bizim növbəti hədəfimiz blok imtahanlarıdır. Blok imtahanlarına hazırlaşan hər bir abituriyentə uğurlar arzulayıram. İşiniz avand olsun, Allah arzularınızın qapısını sizin üçün açsın. Beləliklə, məsləhət görürəm bu abituriyentlərə, bloka hazırlaşan abituriyentlərə ki, sınaqlara gedin, iştirak eləyin, sınaqlarda özünüzü sınayın. Ayrı-ayrı vaxtlarda təşkil olunmuş köhnə sınaqları yenidən işləyin. Bax, elə bu məqsədlə, sizlərə faydalı olmaq məqsədi ilə biz artıq güvənin 15 sınaq test toplusunu sizlərlə birlikdə işləyirik. Əminəm ki, bu sınaqları işləmək hər bir abituriyent üçün faydalı olacaq. Gəlin sınaqlara başlayaq. Siz də özünüzü sınayın, əziz abituriyentlər. Sınaqların işləməklə siz özünüzün zəif hansı bölmələri zəif bildiyinizi özünüz üçün müəyyənləşdirəcəksiniz. Gəlin elə sual 1-dən başlayaq. Verilən strukturlardan hansının quruluşunda nuklein turşuları var? Beləliklə, nuklein turşularının DNT və RNT olduğunu biz bilirik. Baxaq görək hansının tərkibində DNT və RNT var. Golgi kompleksində DNT və RNT yoxdur. Lizosomda da yoxdur. Hüceyrə divarı və hamar endoplazmatik şəbəkədə də nə DNT, nə də RNT yoxdur. Niyə ribosomu kənarda saxladım? Çünki ribosomun tərkibini biz bilirik ki, RNT və zülaldan təşkil olunub. RNT də nədir? Nuklein turşusudur. Bu səbəbdən ribosom bəndi doğru olmuş oldu. Transilyasiya prosesində ayrılan su molekullarının sayı 190 olmuşdur. Sintez olunan zülal neçə amin turşusundan ibarətdir? Biz bilirik ki, transilyasiya prosesində N-1 düsturu ilə hesablanır ki, N-1 bərabərdir 190 olub. N burada amin turşuların sayıdır. Və amin turşularının sayını hesablamaq üçün nə edirəm? 190-ın üzərinə 1 gəlirəm. 191 olaraq cavabı qeyd edirəm. Eukariot hüceyrədə günəş enerjisini kimyəvi rabitələr enerjisinə çevirən orqanoid, yəni günəş enerjisindən istifadə edərək üzvü maddə yaradan orqanoid istəyirsə, xloroplastı seçəcəm. Növbəti suala keçirik. 4-cü suala deyir ki, sual işarəsinin yerinə düzgün sözü seç. Metabolizm nədir? Metabolizm canlıların bədənində olan maddələr mübadiləsidir. Və metabolizm iki prosesin birləşməsindən ibarətdir. Assimilyasiyadan və dissimilyasiyadan. Amma assimilyasiya monomerlərdən mürəkkəb maddənin yaranması, dissimilyasiya isə mürəkkəb maddənin parçalanaraq sadə maddələrə, yəni monomerləri əmələ gətirməsidir. Assimilyasiyanı bizə veribsə, biz dissimilyasiya olaraq sual işarəsinin yerinə olan sözü təyin etmiş olduq. Cədvələ əsasən X və Y-in cəmini hesablayın. Heyvan hüceyrəsində mitoz bölünmənin metafaza mərhələsində istəyir. Düsturu xatırlayıram ki, metafazada 2N4C düsturu ilə biz hesablayırıq. Xromosomların sayı, yəni 2N, bunun diploid xromosom dəsti 8-ə bərabərdir. Sonra xromatidin sayını məndən soruşur. Xromatid baxın 4C-dir. 2N-i 8-dirsə, 4C-si neçədir? 16-ya bərabər olmuş olacaq. DNT zəncirlərinin sayını istəyir. 4C və yəni xromatidlərin sayı nə qədərdirsə, DNT molekullarının da sayı o qədərdir. Yəni molekul olaraq məndə 16 DNT var. Lakin zəncir dediyinə görə bu dəfə də 16-nı 2-yə vururam və Y-in yerinə 32 tapıram. Deməli, X-in yerinə 16, Y-in yerinə isə 32 tapıram və hər iki rəqəmi cəmləyirəm, 48 almış oldum. Növbəti suala keçək. Fotosintez prosesinin işıq və qaranlıq mərhələsinə aid verilən qrafiklərdən hansılar düzgündür? Fotosintez prosesi gedir. İşıq mərhələsində get-gedə oksigenin miqdarı artarmı? Bəli. Fotosintez nə qədər sürətli gedərsə, ətrafa yayılan oksigenin miqdarı da artmış olar.
Bəs glikozanın miqdarı? Glikozanın miqdarı işıq mərhələsində artmaz. Çünki glikoza üzvü maddə olaraq qaranlıq fazada əmələ gəlir. Bu qrafik işıq mərhələsinə aid deyil. İstifadə olunan karbon qazının miqdarı bəs? Karbon qazının miqdarı niyə fotosintez artdıqca zəifləsin? Əksinə olmalıydı. Karbon qazının fotosintez sürətlənib, fotosintezin məhsulu çoxalırsa, istifadə olunan karbon qazı da çoxalmalıydı. Burada isə azalır qrafiki sizə göstərilir, həm də qaranlıq mərhələdə. İstifadə olunan ATF-in miqdarı qaranlıq mərhələdə arta bilərmi? Bəli. Çünki üzvü maddə nə qədər çox yaranacaqsa, üzvü maddəni yaratmaq üçün lazım olan enerji də çox olacaq. Ona görə də ATF-in miqdarının qaranlıq fazada get-gedə artması qrafiki doğrudur. 1-4 bəndini seçmiş olduq. Diploid çiçəkli bitkinin fərdi inkişafında xromosom sayının belə dəyişməsi baş vermir. Diploid çiçəkli bitkidir. 2N bədən hüceyrəsi ola bilər. 2N məsələn burada məsələn ana hüceyrədə ola bilər. Gəlin baxaq görək burada hansı mümkün deyil. N-dən N əmələ gələ bilərmi? Bəli. Mitoz bölünmə nəticəsində haploid xromosomlu hüceyrələrdən N-dən N əmələ gəlməsi mümkündür. Diploid hüceyrələr və somatik hüceyrələrdən mitozla bölünmədən 2N-dən 2N əmələ gələr. Bu arada endosperm hüceyrəsidir 3N-dən 3N əmələ gəlmək. Endospermdə mitoz bölünmə uğradığına görə orada yenə 3N-dən 3N əmələ gəlmişdir. Bu isə demək meyoz prosesidir. Baxın 2N-dən N əmələ gəlmək. Yəni artıq diploid bitkinin ya demək mikrosporlar əmələ gəlir, ya da ki ana hüceyrədən yeni ana hüceyrə bölünməyə məruz qalır, yeni dişi qamet əmələ gəlir. Amma 3N endospermin hər hansı bölünməsindən 2N-ə malik hüceyrələr yaranmaz. Endosperm mitoza məruz qaldığına görə o elə 3N-dən 3N əmələ gəlməsi mümkün olacaq. Eyni növə aid olan, tarixən müəyyən ərazidə yaşayan fərdlərin cəminin öyrənilməsi hansı quruluş səviyyəsində aparılır? Eyni növə aid olsun, tarixən orada cəmlənsin. Bu əlbəttə ki, molekulyar olmaz, hüceyrə olmaz, toxuma səviyyəsi olmaz, orqanizmdə olmaz. Çünki deyir ki, tarixən o ərazidə formalaşan fərdlərin cəmini istəyirsə, mən populyasiya və növ götürməyim daha məqsədə uyğundur. Çünki orada ərazi də var, orada fərdlərin cəmi də var. Bu cür terminlər populyasiyanın termini altında birləşdirə bilərəm. Energetik mübadilənin 3-cü mərhələsidir. Energetik mübadilənin 3-cü mərhələsi hansı mərhələdir? Oksigenli mərhələdir. Və mənə deyir ki, oksigenli mərhələdə ATF sintetaza kanalından keçən hidrogenlərin sayı, yəni 24 dənə hidrogen keçirdi. Bunların sayını N ilə işarələdim və deyir ki, neçə molekul ATF yaranar? 24-ü mən N-lə işarələyirəmsə, 36-nı nə ilə işarələyim? Beləliklə, hansı N-in yerinə 24-ü qoyacam, hansı bəndlərdə 36 cavabını alsam, elə o da həll olacaq. Baxın, N 24-dür, bu olmaz. 24-ü 2-yə vuraram, 48 olmaz. Amma 24-ü 1.5-ə vuranda 36 cavabını almış oldum. Dənəvər tel, mitoxondri haqqında doğru fikri müəyyən edin. İnterfazada həm nüvə şirəsində, həm də stoplazmada olur. Deməli, doğru fikri müəyyən eləmək istəyirəmsə, baxaq, həm nüvə şirəsində, həm də stoplazmada olur. Nüvə şirəsinin içərisində mitoxondri niyə olsun? Bu fikir doğru deyil. Xromosomun quruluşunda mitoxondriyə rast gəlinir. Doğru fikir deyil. Və deyir ki, bir membranlı quruluşa malikdir. Xeyr. Makroergik rabitəyə malik maddənin sintezini həyata keçirir. Bəli, ATF-in sintezi mitoxondrilərdə həyata keçirilir. Xromosomun sentromerinə mitoxondri birləşməz. Növbəti suallara keçirik. Beləliklə, sxemdə
amin turşularının şərti olaraq həndəsi fiqurlarla göstərilib. X zülalı, Y zülalı, Z zülalı bizim üçün müəyyənləşdirilib. Bu zülallarda eyni olan nədir? Baxın, görürəm ki, zülallarda 1, 2, 3, 4, 5 amin turşusu var və hər bir zülalda 5 amin turşusu var. Baxın, peptid rabitələrin sayı, bəli, 5 amin turşusu varsa, N-1, yəni hər birində 4 peptid rabitə var. Bəli, peptid rabitə bu 3 zülalın üçündə də eynidir. Amin turşularının növ sayı, xeyr. Baxaq, baxın, bu 4 bucaqlar bir növdür. Dairələr 2 növ. Burada deməli 1, 2 növ dairə, ikinci növdür, üçüncü növ və dördüncü növ. Bax, burada 4 növ amin turşusu var. Burada isə sadəcə demək 3 növ amin turşusu var. Çünki bax, bununla bu eyni növdür. Dairələr 2 növ, bu 3 növ. Deməli, birinci sırada 4 növ, ikinci sırada 3 növ amin turşusu var. Artıq burada amin turşuların növ sayı fikri doğru olmadı. Mən 2-ni çıxıram. Harda 2 cavabı var? Baxın, silirəm. Beləliklə, 1 cavabı doğrudur. Biosintez zamanı əmələ gələn su molekullarının sayı da peptid rabitə kimi N-1 düsturu ilə. Yəni, burada da su molekullarının sayı, yəni 4 dənə, elə 4 sayda olacaq. Amin turşularının birləşmə ardıcıllığı deyə bilmərəm. Deməli, 1-3 bəndini seçmiş oldum. Klasterdə sual işarəsinin yerinə nə yazmalıyam? Suda həll olur, disaxariddir, şirin dada malikdir. Disaxaridi seçək də buradan. Nişasta, selloza, polisaxariddir. Glikogen də polisaxariddir. Glikoza seçə bilmərəm, glikoza monosaxariddir və saxarozanı isə seçə bilərəm. Bütün hüceyrələrin quruluşu olan canlılar üçün ortaq xüsusiyyətdir. Bütün hüceyrəvi quruluşu olan canlılarda bu xüsusiyyət var demək istəyir. Oksigenli tənəffüs doğru deyil. Bəlkə bağırsaqda yaşayan bir qurddur, o oksigenli tənəffüs onun üçün keçərli deyil. Heterotrof yolla qidalanmaq, bəlkə siyanobakteriyadır və yaxud bir bitkidir, o heterotrof yolla qidalanmaq fikri doğru deyil. Cinsi yolla çoxalma, qeyri-cinsi yolla çoxalan canlılar da var. Məsələn, xlorella. Deməli, aid deyil. İfrazat eləmək, bəli, maddələrin mübadiləsi, ifrazat, böyümə, hərəkət, bax, bu bütün canlılarda var. D bəndi doğrudur. Gəlin, 14-cü suala keçək. Spermatozoid və sperm haqqında məlumat istəyir. Spermatozoid qamçıya malik idi. Sperm isə sonradan yaranıb, qamçıya malik deyil. Spermatozoidi olan bitkilərdə mütləq maye mühiti lazımdır. Sperma malik olan bitkilər isə maye olmadan da mayalanmanı həyata keçirə bilərlər. Hərəkət orqanoidi yoxdur. Bu fikri mən əlbəttə sperma aid eləyəcəm. Bəs haploid xromosomludur. Bu hər ikisinə. Çünki cinsiyyət hüceyrəsi, C bəndi, üzr istəyirəm, gəlin bunu biraz da düzəldək burada. Çünki qarma-qarışıq oldu. Biraz burada səliqə işləri aparaq. Beləliklə, yenidən baxaq sualımıza. Deməli, hərəkət orqanoidi yoxdur deyir. Mən yenə deyirəm, bu sperm haqqındadır. Nüvəsi vardır. B bəndindən qabaq C-ni oxumuşdum. Nüvəsi vardır. Hər ikisinin nüvəsi var. Yəni, B-ni bura yazıram. Haploid xromosomludur. Hər ikisinə aiddir. Qametdilər. Erkək qametdir. Həm spermatozoid, həm sperm. Erkək qametdir. D bəndini də bura yazıram. Qamçısı var. Y bəndi. Spermatozoidin qamçısı var. 1-ə aid elədim Y-ni. Sonra 3 hərfi B, C, D-ni aid elədim orta hissəyə və A-nı da aid elədim 3-ə. D bəndində mənə cavab verilib. Növbəti suala keçək. Uyğunluğu müəyyən eləyin deyir. Beləliklə, gözün torlu qişa, orada reseptorlar var, endodermadandır. Reseptorlar olan hissə endodermadan olmaz. Burada səhvdir. Qalxana bənzər vəzi ektodermadandır. Vəzilər ümumiyyətlə ektoderma mənşəli deyil. Biz nəyi götürürdük ektoderma mənşəli? Həzm sistemi və həzm sistemi ilə əlaqəli olan bir vəziləri endoderma mənşəli,
Qalxana bənzər vəzidə ektoderma yazıb, xarici qat hüceyrələrindən doğru deyil. Epidermisi mezoderma yazıb, halbuki epidermis ektoderma mənşəlidir. Dərinin pi qatı düzgün deyil, endoderma mənşəli deyil. Ümumiyyətlə, dəridə endoderma mənşəli törəmələr olmur. Var ektoderma, bir də mezoderma. Və mədaltı vəzi, bəli, həzm sistemi ilə əlaqəli olanları endoderma mənşəli götürmək olar. 16-cı sualda səhv mülahizəni müəyyən edin. Əzələlərdə ATF ehtiyatı 20-30 dəfə yığılmağa kifayət edir. Ennəzolaqlı əzələlər işləyərkən əzələ hüceyrəsində səhv fikir istəyir. Ennəzolaqlı əzələ hüceyrəsi işləyir və qlikozanın miqdarı azalarmı? Əlbəttə azalar. Axı üzvü maddəni istifadə eləyir. Suyun miqdarı artarmı? Bəli, suyun miqdarı da artmış olar. Oksigenin istifadəsi azalar. Bu fikir doğru deyil. Əzələlər işlədikcə orada mitoxondrilərin fəaliyyəti artır. Çünki onlar ATF istehsal eləyir. ATF istehsal eləyəndə də oksigenin istifadəsi azalmaz, əksinə artar. Fermentlərin fəaliyyəti artır, doğrudur. Süd turşusunun miqdarı artır, doğrudur. Səhv fikri biz artıq təyin eləmiş olduq. Cədvələ əsasən X-i tapın. Çiçəkli bitki 18 kvadrat metrdə 15 saat işıqlanır. Və nə qədər üzvü maddə əmələ gəldiyini hesablamaq üçün biz 18-i 15-ə vurmalıyıq ki, burada nə qədər üzvü maddə əmələ gəlir? 270 qram üzvü maddə əmələ gəldi. Bu zaman karbon qazının miqdarını qramla istəyir. Tənasübümüzü quraq. 6 vuraq 44 qram. Karbon qazı reaksiya girəndə 180 qram glikoza əmələ gəlirdi. İndi 270 qram glikozamız əmələ gəldi. Baxaq görək, cavab tənasübdə neçə alınacaq? Beləliklə 6 vuraq. Bax, artıq burada ixtisar apara bilərəm. 90-a burada 3 alınır. Burada isə 2. Yenidən 2 ilə 6-nı ixtisar apara bilərəm. Burada 3 alınır. Burada da nə? 1. Beləliklə 9-u 44-ə vuraraq mən 396 cavabını, yəni karbon qazının qramla miqdarını tapmış oldum. Hüceyrənin hərəkət orqanoidlərindən nələri tanıyırdıq? Yalançı ayaq, kirpik, qamçı, miofibril və bizə miofibrili verib. Çiçəkli bitkilərdə bilavasitə meyoz bölünməklə əmələ gəlir. Çiçəkli bitkilərdə mikrosporlar meyoz bölünməklə əmələ gəlir. Meyvə yanlığı, toxum qabığı bunları götürə bilmərik. Bilavasitə dediyinə görə cavab A bəndi. Çiçəkli bitkinin bütün canlı hüceyrələrində baş verə bilər. Bu da bütün canlılara məxsus olan əlamətləri istəyir. Suyun fotolizi yaşıl hüceyrələrdə baş verər ki, fotosintezi həyata keçirmənin birinci mərhələsi suyun fotolizidir. Oksigen əmələ gəlmək. Çiçəkli bitkinin bütün canlı hüceyrələrində baş verir, deyir. Karbon qazının əmələ gəlməsi. Ola bilsin ki, çiçəkli bitkinin elə hüceyrəsi var ki, o xloroplastdan məhrumdur. Onda o oksigen əmələ gətirə bilməyəcək. Xloroplastın ikiyə bölünməsi, bəlkə daxilində xloroplast yoxdur. Amma çiçəkli bitkinin canlı hüceyrəsinin daxilində xloroplast olub olmamasından asılı olmayaraq, o oksigeni istifadə edib karbon qazı yaradacaq. Düzgün ifadəni müəyyən edin. Hepatit B virusu keyfiyyətsiz qida ilə daxil olur. Doğru deyil, çünki hepatit B qanla daxil olur. Polimelit xəstəliyinin törədicisi prokaryotlara aiddir. Polimelit xəstəliyi həm virus, həm bakteriya mənşəlidir. Ona görə bakteriyaları prokaryotlara aid eləsək də, bəs virusları prokaryotlara aid eləyə bilmirik. Qızılca xəstəliyi hüceyrəvi quruluşa malik canlıdır. Qızılcanın törədicisi viruslar olduğuna görə o hüceyrəvi quruluşa malik deyil. Viruslar hüceyrə daxili parazitlərdir fikri doğrudur. Viruslar DNT və RNT-dən təşkil olunub demək olmaz. Çünki virusun tərkibində ya DNT var, ya RNT. İkisi eyni anda virusun daxilində olması mümkün deyil. Növbəti sual 22-ci sualdır. Gəlin baxaq. 22-ci suala bizə deyir ki, 2N-i 4-ə bərabər canlıdır. Meyoz bölünmənin fazalarıdır. A və B-ni sən tap.
Mən A-da görürəm ki, xromosomlar qırılır və xromatitlər qütbə çəkilir. Xromatitlər qütbə anafaza 2-də çəkilir. Anafaza 2 cavabı da mənə Y bəndi. Bəs tam xromatitli xromosomlar qütbə çəkilir B-də. Bəli, anafaza 1-də də tək xromatitli xromosomlar qütbə çəkilir. Baxaq, öz-özünə tozlanan diploid bir bitkidir. Spermin xromosom sayını verir. Sperm N-dir də, biz bunu N-lə işarələyirik. N-i 11-dirsə, yarpaq 2N-dir. Deməli, bura 22 yazmalıyam. Yumurta hüceyrə də sperm kimi 11 yazmalıyam. Mərkəzi hüceyrə də diploid xromosomlu olduğuna görə 22 yazmalıyam. Beləliklə, X, Y, Z-i cəmləyirəm. Yəni 22, 11 və 22-ni cəmləyirəm və 55 cavabını almış oluram. 24-cü sualda blastomerlərdir. Ziqotun blastomerlərə bölünməsidir. Gəlin baxaq. Birincidə, yəni K-da bir hüceyrədir. Deməli, bu ziqotdur. 2, 4 və 8-ə bölünənlər isə blastomerlərdir. Biz bilirik ki, ziqot 2 dəfə uzunluğuna, sonra sırayla enine uzunluğuna bölünməyə məruz qalır. Səhv fikirlər istəyir. Mən səhvləri tapıram. M-in xromosom sayı L-dən 2 dəfə azdır. Deməli, blastomerlər mitoz yolla bölündüyünə görə hər bir blastomerin xromosom sayı, buradakı blastomerlər hansını götürür götürsün, onların xromosom sayı bir-birinə bərabərdir və hamısı da diploiddir. Bu fikir səhvdir. Mən də səhv axtarıram, ona görə biri işarələyirəm. K-nın kütləsi M-dən azdır. Baxın, ziqot bölünməyibsə, M isə artıq 4 blastomerdir. Baxmayaraq ki, M-də 4 dənə blastomer var, K-da isə 1 dənə ziqot var. Ziqotun kütləsi həmişə M-dən böyük olur. Çünki bölünməyə də enerji sərf olunur. Bu söz də güvəndə var. Deməli, iki fikri də K-nın kütləsi M-dən azdır. Fikri səhvdir. Çünki K-nın kütləsi M-dən çoxdur olmalıdır. İkincide seçdim. N-nə istiqamətdə mitoz bölünmə nəticəsində əmələ gəlib. Baxın, N doğrudan da N-nə bölünmədən əmələ gəlib, fikri doğrudur. Bu, doğru fikir olduğuna görə mən onu seçmirəm. K, mitoz bölünmə nəticəsində əmələ gəlir. Xeyr, K, ziqot olduğuna görə mitoz bölünmə nəticəsində əmələ gəlmir. İki qametin birləşməsindən əmələ gəlir. P və N xromosom sayı bir-birinə bərabərdir. Bəli, P-də də N-də də diploid xromosom sayına malikdir. L uzunluğuna istiqamətdə bölünməyə məruz qalır. Doğru fikirdir. Səhv olaraq mən işarələdim. 1, 2 və 4-cü bölmələri. Plazmatik membran və hüceyrə divarı. Deyir ki, rənglənmiş hissəyə uyğun gəlməsin. Yəni, həm plazmatik membran, həm də hüceyrə divarı üçün ortaq cəhət olmasın. Hüceyrə quruluşuna malik bütün canlılarda var. Axı, hüceyrə divarı haqqında bu sözü deyə bilmərəm. Plazmatik membran haqqında deyə bilərəm. Deməli, mən biri götürürəm, çünki o ortaq cəhət kimi sayılmır. Heyvan hüceyrəsində olmur. Plazmatik membran axı heyvan hüceyrəsində olur. Bu fikri də hər ikisi üçün söyləyə bilmərəm. Qılafın quruluşuna aiddir. Bəli, hüceyrə divarı da plazmatik membranda qılafın quruluşuna aiddir. 4 lipid cərgəsi və zülaldan təşkil olunur. Bu fikri mən hüceyrə divarı və plazmatik membran haqqında, deməli 2 lipid cərgəsi və zülaldan təşkil olunub fikrini mən plazmatik membran haqqında deyə bilsəm də, hüceyrə divarı haqqında söyləyə bilmərəm. Elə fikir olmalıdır ki, ortaq olsun. Ona görə 1, 2, 4-ü hələ seçmişəm. Növbətiyə baxıram, 5-ə baxıram. Deməli, fotosintez edici prokaryot canlılarda olur. Bəli, fotosintez edici bakteriyalarda həm plazmatik membran var, həm də hüceyrə divarı. Bitki hüceyrəsində sellozadan təşkil olunur. Plazmatik membran haqqında siz bunu deyə bilməzsiniz. Bunu hüceyrə divarı haqqında xemosintez edici canlılarda olur. Bəli, olur. Mən səhv fikir axtarıram. Viruslarda olmur. Bəli, viruslarda nə plazmatik membran, nə də hüceyrə divarı olmur. Beləliklə 1, 2, 4 və 6 bəndlərini işarələdim. 1, 2, 4 və 6 bəndləri uyğun deyil.
Düzgün fikirləri seçin. Mitoz zamanı xromosomların spirallarının açıldığı fazada. Düşünün bu hansı fazadır? Spiralların açıldığı dediyinə görə mən burada telefaza götürürəm. Telefazaya aid fikirləri seçirəm. Deməli, nüvəcik yaranır. Bəli, bir də telefazada nüvəcik yaranır. Nüvə pərdəsi həlli olur, profazada deyirik. Bölünmə vətərləri itir. Bəli, artıq bölünmə vətərləri itir, doğrudur. Xromatitlər bir-birindən ayrılır, bu anafazadır. Xromosomlar işıq mikroskopu ilə görsənir, bu metafazadır. Nüvə pərdəsi yaranır, götürə bilərəmmi? Bəli. Çünki telefazaya aid olan 1, 3 və 6 bəndləri olmuş oldu. 27-ci suala keçirəm və 27-ci sualda deyilir. Ana orqanizmdə mayalanandan sonra xaricə qoyulan yumurta hüceyrənin içərisində gedir. Ana orqanizmində tamamlanır. Ana orqanizmdə başlayır və xaricdə tamamlanır. Deməli, baxaq. Mayalanandan sonra xaricə qoyulan yumurtanın içərisində inkişaf edir fikri. Deməli, mən bura nə yazaram? Yumurta qoyan heyvanlar qoyum da, kürt yatsın ki, anada mayalanandan sonra yumurtanın içində geçsin. A-nı seçərəm və burada mən B-ni seçərəm. Deməli, bir quşlarda da belədir. A və B-ni seçərəm bu hissiyə. Çünki yumurtanın inkişafında, yumurta daxilində inkişaf geçsin. Anada başlayır, xaricdə tamamlayır, kisəli məməlilər seçərəm. Deməli, plasentalı, anada başlayır, xaricdə tamamlanır, kisəli məməlilər. D bəndini bura yazaram, 3-ə. Sonra isə ana orqanizmdə bütövlükdə anada olsun, mən bunu D-ni də gətirərəm. Yox, kisəli məməlləri isə deməli seçərəm, Y bəndini gətirərəm, plasentalı məməllərə aid eləyərəm. Beləliklə, qurbağanı heç birinə aid eləmədim. Çünki qurbağada ana orqanizmdə başlamır, bütün proseslər xaricdə tamamlanır. Qurbağanı C bəndini heç birinə aid eləmədim. Biri A, B-yə, 2-yə E, 3-ə isə D bəndlərini aid elədim. Artıq situasiya sualına gəldik və sonuncu suallarımızdır. Gəlin baxaq. Biopolimerdir, DNT-nin tərkibində olan maddələrin sayı göstərilib. Baxın, adenini göstərib, bir də guanini göstərib. Adenin 500-dür. Və sonra isə X-i də 500 göstərir. Deməli, timindir də X. Çünki adenin 500-dürsə, timin də 500-dür. Guaninin sayını göstərir və deyir, Y də guaninə bərabərdir. Guaninin sayını yazırıq 1000. Y də guanin olduğuna görə, bu da sitozindir, o da 1000-ə bərabərdir. 0-ın birini yazmamışam, 1000-ə bərabərdir. Y-i də işarələdi və dezoksiribozaları da Z-lə işarələyir ki, dezoksiribozalardır. Və biz suallara baxaq, görək bizdən nə istəyir. Beləliklə, o hissədə qaldı. Gəlin, yenidən yazaq. Biz adeninə 500 yazmışdıq. Dedik ki, X da timindir. Y oldu sitozin. O hissədə Z-in yerinə isə nukleotitlər. X-in yerinə də 500 yazırıq. Çünki timin də 500-dür. Y-in yerinə isə 1000 yazırıq. Guanin 1000 olduğuna görə sitozin də 1000-dir. Z isə nukleotitləri tapaq. Nukleotitləri rəqəm olaraq tapmaq istəyirəmsə, bütün nukleotitləri cəmləyirəm. 1000, üstünə gələk 1000, guanin və sitozindir. Üstünə gələk 500 və yenidən 500. Beləliklə, mənim nukleotitlərimin sayı nə oldu? 3000. Z-in yerinə dezoksiriboza nukleotitləri aid elədiyinə görə 3000 aid elədik. Hidrogen rabitəni hesablayın. Hidrogen rabitə bərabərdir. Nukleotitlər üstə gələk guanin. 3000-in də üstünə 1000 gələrəm. Hidrogen rabitə 4000. Bu biopolimerlərin, monomerlərinin hansı hissəsi RNT-də ola bilməz? Deməli, X-ımız timin idi, düzdürmü? RNT-də timin yoxdur. Demək, X-dır. Bir də, baxın, dezoksiribozanı da
Z-lə işarələmişdi. Axı RNT-nin tərkibində dezoksiriboza yoxdur. Ona görə Z və sitozin Y, bəli, sitozin var. Beləliklə DNT-də olsun, RNT-də olmasın, X və Z bəndlərini götürmüş olduq. Hər biriniz üçün vaxt ayırıb dinlədiyiniz üçün sizə təşəkkür edirəm və blok imtahanlarınızda sizə uğurlar diləyirəm. Sağ olun.